bürokratik hökumətə keçid edir. Bu da ehtiyacdan doğan bir şeydir. Buna hələ islahat deməyək. Amma fakt odur ki, bunu edirlər, ehtiyacdan edirlər. Çünki artıq güclü oliqarxlar bir nazir kimi onlara lazım deyil və hətta təhlükəlidir. Öz pulu olan, indiki yeni nazirlər oliqarx olmayacaqlar, olan biznesləri olmayacaq. Onlar texnokrat olacaqlar. Bu keçici mərhələdə bəlkə də yaxşıdır, amma uzun vədədə yaxşı bir şey bərpa etmir. Çünki nazir siyasi vəzifədir və siyasi səhnə açılmalıdır və hökumətə ölkədə dünya müharibət rahat iddia etməli olmalıdır. Amma görünür hələ ki, bu riskə getmirlər. Başqa maraqlı bir şey 2016-cı il referendumu ilə bağlı mən öz fikirlərimi görüşdüm. O zaman ziddiyyətlə qarşılandım ki, normaldır mən bunu. Normal sayıram, çoxlu mübahisələr oldu, doğurdu. Amma mən hələ o fikirdəyəm, çünki o sual havada asılıb. Hər halda bu cavabı öz gözünü yəni, görməsəm, fikrimi dəyişəsə deyiləm. Havada asılmış sual budur. Referendumda bir çox, mən əleyhinə səs verdim, hamımız kimi əminəm ki, referendumun əleyhinə təşkilat apardıq, bacardığımız qədər. Amma olan olduğu nedir, ya da köpür faktı ilə onu qəbul etsək, bunlar etdiklərinin bekarçılıqdan eləməkdir, aydın məsələdir və ehtiyacdan doğdu bu dəyişiklik. Amma mənim ən çox diqqətimi çəkən, bax, o parlamenti buraxmaq səlahiyyətidir. 7 il biz prezident, bunlar hamısına olaq. Parlamenti buraxmaq, məsələn, nə anlama gəlir? Məsələn, belə bir parlament olacaqsa, oturub da, onun nəyini buraxılır? Və bundan sonrası da belə olacaqsa, nə gərək var parlamenti buraxmasa da? Mənim intuisiyam, mənə aldatmırsa da, yüksünəs biliyimlə çox da xəyanət etmirəmsə, gəldiyim qənaət budur. İndi beynəlxalq təzyiqlər və yaxud danışıqlarımın nəticəsində, yoxsa pulun mazalması nəticəsində hər hansı bir ehtiyacdan. Hələ tək ki, yəni ki, ora var, bura var. Ola bilsin, bilmədiyim şeylər var. Güman ki, hakim elitada belə bir şey anlayış yetişib ki, seçkilər saxtalaşdırmaq artıq çox baha başa gəlir. Həm pul xərcləri baxımından, həm loyallıq baxımından. Özəlliklə mənələr doğrudan da bax, təhsili səviyyəsinin bərbad olduğunu girişdə hesab edirdik doğru olaraq, amma təhsildə ciddi islahat etmək niyyətləri varsa, bunun seçki sistemin, seçki islahatını etmədən mümkün deyil. Nə alıqası var deyəcəksiniz? Çünki əslində bütün müəllimlər elə seçkilə hesablaşan nə müəllimlər. Və bu müəllimdir, o social contract, o toplum sözləşməsidir. Müəllim seçkini saxtalaşdırır, hökumətlə müəllimin rüşvət almasına gözükür. Sabah hökumət desə ki, rüşvət alma, müəllim deyəcək ki, onda mən də qutudan kim çıxdısa, onu da çıxaracaq. Yəni, heç deyilə bilməyin ki, hökumət çox baskıcıdır və hər şey həllidir. Baskıcıdır, çox şey həllidir, doğru, amma bunun da bir bəlli doyma nöqtəsi var, bir sınma nöqtəsi var. Yəni ki, hökumət ayrıca bundan alır ki, əgər bir dərdən görür ki, doğrudan da böyük problem nöqtəsidir, korrupsiyasından tutmuş nəsil səviyyəsinə qədər. Bunu həll etməyə lazımdırsa, deməli seçkilərdən nəsə eləmək lazımdır. Seçkilərdən nəsə eləmək lazımdır. Eyni zamanda ölkənin imicini dəyişmək lazımdır. Pul o qədər yoxdur, resurs o qədər yoxdur. Hələ var aydı, amma getdikcə azalır və strategik olaraq. Bir sözlə. Ola bilsin, sadəlik gələr sizə bu sözü. Amma yenə deyirəm, mən hazırlarım ki, buraxmaq səlayətdən heç bir başqanına belə bilir. Görünür, belə bir anlayış etkin ki, seçkilərə hələ də vəsat qalışdırmaqdan səhəm. Parlament seçkilərini, demirəm tam demokratik, aydın ki, bu belə olacaq. Amma heç olmasa 90-cı illərə bənzəyər, 90-cı ildəki seçkilərə bənzəyər ki, müharibət çoxlu qəldə etmədi, amma necə deyə, blocking minority deyilədi, ona əngəlləyici azlıq ola bildik. Ona bənzər bir seçki keçirsələr, və bu parlamenti buraxmaq səlahiyyəti, əslində, əlavə bu riski çözmə əlam səlahiyyəti kimi görürəm mən. Çünki seçkilər saxtalaşdırmaq indi daha böyük risk tələbidir. Amma seçkiləri tam da demokratik keçirib və parlamentlə üzvə üz qalmaq da bu əlavə risk. Ona görə görünür elə bu dünyada təşkilatlarla və dünya güzləri ilə qardarxası anlaşmalardan biri də buydu ki, dinç keçid üçün prezident bir tərəfdən özünü 7 ildə yedir, ondan da əvvəl 2 dəfədən artıq seçilmək məhdudiyyəti aradan götürülür.
bu yandan birinci vitse-prezident var, hər ehtimala qarşı. Və nəhayət, parlamenti buraxması var. Bütün bunun kontekstində, əgər, ki, bu bir güman, tarif göstərir. Yanılmaq istəməzdim, amma yanlış olsam, qarşınızı üzr istəmək lazım. Ki, belə bir şey mümkündür. Çünki açıq, həqiqətən mən ona başqanlığa verəm. Bu, heç bir sadəlikliyə xoş niyyət deyil. Seçkini keçirirlər, sonra parlament görsələr ki, çox əlavə işlər yadır, onu buraxılır. Amma bir söz deyim. Parlamenti buraxmaq əlavə risklər, özü-özlüyündə əlavə risk yaradır. Bir dəfə buraxarsan, iki dəfə buraxarsan, bayi ikinci Nikolay neçə dəfə buraxdı dumanlıq? Üç ya üç dəfə, dördüncü artıq onu. Sonra, yəni, parlamenti buraxmaq da artıq xalqın qarşısında gözdən düşürsən. Çünki halk da yavaş-yavaş öyrənir, mən seçmişəm bu deputatı, niyə buraxarsan onu? Halk da özünə güvən qaydacaq, sistemə inandıracaq, partiyalar intizama gələcək. Xırda partiyalar yox olacaq, böyük partiyalarla birləşəcək, böyük partiyalar birbirindən anlaşmağı öyrənəcək, parlamentin içində fraksiya qurmaq, yəni bir sözlə, belə pozitiv sünayətdən nə qədər negatifdən var. Düşüncə mərkəzi deyəmi? Yəni, düşüncəni pozitiv tərəf olsun, dedim. Yəni, pul ola bilər deyirəm. Və biz buna hazır olmalıdır. Çünki hazırlaşmamaqımız əlavə işlər yapacaq. Basar olub, Allah bədir. İlan edirlər növbədən kamer seçki. Biz nəyə hazırlıq? Baxın, bu qarşı sağlıq. Vaxtınız çox alınca. Təşəkkür edəm, maraqlı olmaq yerə. Biraz fərqli çıxı oldu. Ona görə mən realcı dostlardan xərc edəmək istəyirəm ki, bu tədbir təşkili qoru mənə də dəvətləsinlər. Biz onlarla biraz mübahisə edəmək istəyirəm, ancaq burada eləmək istəyirəm. Burada eləmək istəyirəm. Təşkili uyğun bir mövzu gələcək mübahisə edəcək. Yəni, o parlament seçkindən bağlı maraqlı pasaj idi, demək başqa nə mənası var? Elə heç özümü kəndinə salmadan bir dənə maraqları deyib sizə ki, maraqlarına. Maraqları İlham Əliyev parlamentində, Mehriman Paşayeva parlamentində əvəz eləmək. Orada çoxluğu əvvəlinə keçirdi. Onlar sizin qədər xoşlayıqdır. Yəni, o əlavə səlahiyyət deyil ki, dövlət başında əlində səlahiyyət var. Yəni, 5 ili gözləməyə məcbur olmasın. Kerif deyəndə istədiyi an həll edə bilir. O dövlət başında əlavə səlahiyyət. Maraqları isə odur ki, parlamentdə o heyət dəyişirlər. Onlar simbiyyədən xoş niyyətli deyirlər. Onlar onu fikirləşirlər ki, burada neçə yüz deputat əyləşib, düzdür, onların işi ancaq kontrol kimi Fizyat Departına gələn qərarları təsdiq eləməyib. Ancaq aldıq ki, filan qədər adamdır ki, deputat səlahiyyətindən ölkədə dolaşırlar. Baba adamlar mənim adamım olmalıdırlar, başqasının adamı olmalıdır. Bir sistem bir məsələ də var. Bugünkü parlament içində ölmüş arigatların adamları da var. O da həmin dediyim məsələlərdən biri. Özü yoxdur, adamın özü yoxdur, deputatı var. Bir neçədən. Amma hamısı son nəticədə İlham Əliyevə bağlıdır. İndi isə mənim dərcədə dəyişikləşdir. Nəyəsə, bu da bir diskusiya mövzudur. Bir dəfə imkanımızı söhbət edəyək. Sözü Müsavad Partiyasının divanı üçün hürmətli Səxavət bəyə verir. Salam hürmətli Kamalar bəylər. Salam hürmətli üçüncə mədələrə. Təşəkkürəm dəvət üçün də, təbir üçün də. Həqiqətən, burada deyildiyi kimi çox geniş bir mövzudur. Ona görə danışmaq, geniş mövzudur isə danışmaq çətindir. Bu mövzuların hərəsi ayrılıqda bir tədbir mövzusu ola bilər məsələr. Çünki burada səbəb girişində qeyd elədiyi kimi Azərbaycanın suverenliyinə tutmuş adi insanın bir gün evindən çıxıb, axşam evinə qayıtmasının qarantısının olmadığı məsələsinə qədər adında təhdidlər və təhlükələr var. Böyük təhdidlər var, amma mən də o hissədə fikrimi bildirmək istəyirəm ki, bu böyük təhdidlər özləri yeni imkanlar yaradır. Məsəl üçün, mən o konkret bir hissədə münasibət bildirmək istəyirəm ki, görüşmək istəyirəm. Məsəl üçün, bizim qonşularımızda Rusiya və İranda qarşıdan gələn və hala da davam edən beynəlxalq maliyyə mərkəzlərinin, beynəlxalq güc sahiblərinin həmin ölkələrə qarşı tətbiq edəcəyi və qarşıda gözlənilən sanksiyalar və digər mövzularla bağlı
bizim ülkəmiz üçün yaranan imkanlar və problemlərdən qısa olaraq danışmasından vaxtı çox olmayacaq. Mənə elə gəlir ki, Azərbaycanın tutar ki, böyük bir hissəsi Rusiyadan pul qazanıb, ailəsində pul gətirir, bir hissəsi İran ərazisindən, özünün səhiyyəsindən tutmuş, digər xırda gündəlik ərzaq və digər vasitələri özünə almaq üçün istifadə edir. Bundan sonra mənə elə gəlir ki, ola bilər bu sanksiyaların nəticəsində həmin ölkələrdə iqtisadi və siyasi vəziyyətin pisləşməsinə doğru gedərsə, bizim həmin ölkələrdə qazanc üçün, Rusiyadan qazanc üçün, İrandan hansısa vasitələr üçün istifadə edən vətəndaşlarımız üçün yeni bir problemlər açılacaq, yeni problemlər yaranacaq. Amma bu həm də bir yeni imkanlardır ki, xalq nəhayət ki, və bu, nəzərə alsaq ki, bu sahədə çalışan və fəaliyyət göstərən insanlar kifayət qədər gənc və enerjilidirlər. Onlar bilsin ki, yaranmış yeni qurulğanda nəhayət ki, başa düşərlər ki, firavanlığı dünyanın başqa ölkələrində yox, öz ölkəmizin daxilində axtarmaq iddialarına düşərlər və bu insanlara, Azərbaycanda fəaliyyət göstərən belə insanlara qoşulmaq və ya hər hansı formada dəstək vermək imkanları haqqında düşünərlər. Məncə, biz də bunu düşünməliyik ki, bu ölkələrdə hansı ki, 2015-ci ilə qədər Rusiyadan Azərbaycana gələn maliyyə vəsaitlərinin son 3 ildə azalması tendensiyasına baxsaq, görürük ki, qarşıdan gələn illərdə də bu vəsait xeyli azalacaq və insanlar bugünkü hakimiyyətin yaratdığı problemlərin nəticəsində boğularaq, ola bilsin ki, ölkədə yeni bir proses başlaya bilər və həmin proses də o siyasi olmaya bilər, sosial problemlərlə və digər problemlərlə bağlı bir proses ola bilər. Biz də buna hazır olmalıyıq. Və əsas problemlərdən biri məncə burada qeyd olundu, Dağlıq Qarabağ ətrafında yaranmış problemdir ki, hər bir Azərbaycanlını qayğılandıran və düşündürən problemdir. Bu problemlərdir, nə qədər desək ki, bu bizdən asılı deyil, dünyadan asılıdır, dünyanın güclərindən asılıdır, xüsusilə Rusiyadan asılıdır. Məncə bu Azərbaycan xalqından da asılıdır. Bu istiqamətdə Dağlıq Qarabağ kimi bir mövzunun Azərbaycan hakimiyyətinin əlində bir silaha çevrilmiş, saxta bir imitasiya xarakterli vətənpərvərliyi özlü mənimsiz, güya ki, Azərbaycan hakimiyyəti mənimsiyib və heç kim buna istifadə edə bilməz bir görüntüsü yaradmış, uzun müddət davam elədi. Azərbaycan müxalifəti, demokratik qüvvələrdə uzun müddət kim ki vətənpərvərlikdən danışırdı, onu belə ciddi qəbul edəmirdi. Hansı ki, bu ən ciddi məsələlərdə bilir ki, Azərbaycan hakimiyyətindən həmin o vətənpərvərlik silahını almaq lazımdır. Çünki onlar onu saxta niyyətdən istifadə edir. Bununla da Azərbaycan demokratik qüvvələri fəal olmalıdır, məncə birgə olmalıdır. Bu, ən azı bu mövzudur, elə bir mövzudur ki, heç kim burada, belə deyək, şəxsi mənafiyyəcə istifadə edə bilməz, bunun üçün ciddi bir məsələdir. Azərbaycan hakimiyyəti, bu silah, hansı ki saxta vətənpərvərlik silahı Azərbaycan hakimiyyətlərində olduğu müddətcə bu özü bir təhdid olacaq. Və bir də bir məsələni qısa demək istəyirəm. Elə bir məsələdir ki, Azərbaycan hakimiyyəti üçün imkanlar var. Məsələn, neftin bahalaşması bu Azərbaycan xalqı üçün təhdidə çevrilir. Bu mövzular da ayırmalı ki, nə Azərbaycan hakimiyyəti üçün imkanlar açır, nə Azərbaycan hakimiyyəti üçün təhdidlər, xalqı üçün təhdiddir. Neftin, tutaq ki, 50 dolların altında olduğu müddətdə müəyyən qədər Azərbaycan hakimiyyəti biraz Azərbaycan xalqı ilə belə deyək, haradasa ehtiyatlı davranırdısa, ola bilsin ki, 100 dollara neft yaxınlaşanda Azərbaycan xalqı ilə daha, biz daha belə deyək, sərt formada davranış metodlarına istifadə edə bilər ki, bilmirəm, bu imkandır, yoxsa təhdiddir. Ona görə bu məsələlərdə də biraz düşüncə mərkəzi, yəqin ki, bu məsələlərin də ətrafında düşünəcək. Bizləri də məlumatlandıracaq ki, necə davranmalı. Bir də bir məsələ, məni böyük məsələ deyil, amma Azərbaycanda insanların Azərbaycan hakimiyyətində hər də məyəsə ümid etməsidir. Bu problemdir. Məsələn, biz görürük ki, hər bir kvartaldan sonra deyək, siyasi kvartal götürək, 6 ay ola bilər, əslində 3 ay olmaya bilər. Azərbaycan hakimiyyəti hansısa bir deyək, addım gözlənilir, tutaq ki, bir nazirin dəyişdirilməsindən belə ümidlənən xalqdır. Ümidlənən insanlarımız var, bu çoxluqdur təəssüf ki. Və hələ də ümid edirlər ki, hansı dəyişiklikdən sonra hansı sahə düzələcək. Bu, Elçin bəyin bu kitab gətirəcəm. Yəni, sistem problemidir. Ona görə, fərdlərin dəyişməsindən ümidlənmək filan, bunlar boş məsələlərdir.
Ona görə bu sistemin dövlətdə dəyişməsi üçün sistemli mübarizə lazımdır. Sistemli mübarizə də həm indi ortada olan faktik olaraq üç siyasi partiya və bir gənclər təşkilatı var ki, və bir də bu ətrafında həqiqətən səmimi olaraq ən azı belə deyək, demokratik dəyişiklər istəmirlər, amma onlar xoşbəxt yaşamaq istəyən qüvvələr var da, belə deyək, firavanlıq istəyən insanlar var, qruplar var, partiyalar var. Hətta belə deyək, Azərbaycan müxalifətindən, bu üç partiyadan və NİDA kimi progresiv gənclər təşkilatlarından yaxın durmaq istəməyən, amma onlarda uzaqdan yanan insanlar var ki, onlar da xoşbəxt yaşamaq istəyir və həqiqətən bu hakimiyyətlə yaşamaq istəmirlər. Onlarla da, onlara da biz dəvət etməliyik yanımıza. Çünki bütün xırda qrupları bu yaranmış imkanlardan bircə yararlanmaq vədi verməlik onlara. Bu biraz qarışıq oldu, bilirəm, aydındır. Çünki bununla bağlı açıqlaşmaq. Odur ki, mən qonşularımızda baş verən yanğınlardan, bu İran və Rusiyada gözlənilən yanğınlardan, bu Amerikanın və Avropa Birliyinin onlarla mübarizəsi, Çinin o tərəfdən belə deyək, qarışıq bir mövqe tutması. Bütün bunlarda yaranacaq çətinliklər, Rusiya üçün yaranan çətinliklər ola bilsin ki, İran üçün yaranacaq çətinliklər ola bilsin ki, biz imkanlar olsun. Amma həm də bir alt şurada fikirləşərək ki, məsəl üçün bu Venezuela'daki kimi, məsəl üçün bugün bizdən oyna o keçid xəttində böyük kolonlar düzülürsə, ola bilər ki, İranda hansısa böhrandan sonra oradan üzü bəri hansısa axın ola bilər. Bu da bilsin, böyük bir təhdid ola bilər. Bu məsələdə demək istəyirəm. Təşəkkür edirəm dinlədiyiniz üçün. Sağ olun. Çox sağ olun. Yekuna doğru gedirik yavaş-yavaş. Sözü verirəm sizə olsun millət vəkili general Cəmbər Məmmədov. Salam, hər vaxtınız xeyir. Mən burada xeyli özüm üçün təşəkkürləyim. Çox qiymətli analitik çıxışlar oldu. Dünyada gedən fasistlərin Azərbaycana təsir edib Azərbaycana gedən proseslərə nəzə təsir edəcəyini səhvizə izah edir. Mən Azərbaycanın daxilindən dəyişim istəyirəm. Dünya dəyişilir, Azərbaycan dəyişilir. Dünya yaxşılığa pisliyə dəyişir, Azərbaycan öz yoluna pisliyə gedir. Əgər xatırlayırsınızsə, Azərbaycan müstəqilliyini elan edəndən sonra Boris Yeltsin Esinqa adında, yəni müstəqil dövlətlər birliyi adında bir qurum yaratdı. Bir Pribaltika və Azərbaycandan başqa hamura daxil oldu. Və sonradan gələn Heydər Əliyev hakimiyyəti qəsb edəndən sonra həmən MDB-yə daxil oldu. Dedi ki, bu iqtisadi qurumdur. Biz o vaxt analiz edirik, dedik ki, bu iqtisadi qurum gələcəyə siyasi quruma çevriləcək. Əgər xatırlayırsınızsə, 21 gün bundan qabaq artıq hava məkanının kollektiv şəkildə müdafiəsi haqqında protokol imzaladılar. Bu deməkdir ki, biz hava məkanımızı da artıq izləməyi və hava məkanında qorunmağını kiməsə həvalə edirik. Sonra biz dedik ki, daha doğrusu bir camiyə dedilər ki, qətiyyən yaranmış quruma, yalan Rusiyanın yaranmış quruma getmək olmaz, orada kollektiv dəftəsidir. Misalları var, Azərbaycanı bərk sürətlə sürüklülər var, orada sürüklülər var. Qalıq Qarabağ prosesini yaratmış Rusiya, bizimlə qoruşan Ermənistan və orada 6-cı punkta yazılır ki, müqavirəmdir. Bu kollektiv təhlükəsiz şurasının yüzü olan dövlətlər bir günlə bağır edə bilməz. Yəni Qarabağ azad edəmək imkanı bizim əlimizdən alır. Azərbaycanın başına gələn və xarici Azərbaycanın dəstək həm yəni insanlar devlətdə bir şeyə görəmir. Çünki özəl belirlər ki, Azərbaycanda qadrıcaniyyət, rüşvətşor, tərfabaz, oğunbaz, insafçı bir hakimiyyət var. Və heç kəs də bunların iş görmək istəmir. Xaricdə çox gözəl analitiklər var və hesablayırlar ki, havaqsa qalqla hakimiyyət yüzə dayanacaq. Məsələn, bir sevgili prognoz verəsən ki, bunun çıxışı olunadır, bunun çıxışı olur bir dəmdir, ilki hakimiyyəti yuva salmaq. İllüziya qatılmayıb, demokratik seçki keçirəcək, parlamentə demokratik seçkilərin insanları buraxacaq, bu hamısı boş-boş şeylər. Vahid namizət prezidentdə, vahid namizət ortaqla çıxandə İlham Əliyevin tərəfdarları, yəni keçmiş məmurlar da onun adamları parlamentdə yer xatırlayırsa, bəhbəklə dedilər ki, vahid namizət İlham Əliyevin tərəfdarları. Və başa düşürlər ki, parlament tamamilə razı edilir əmrədir.
və onun parlamentdə, o konstitusiyada o dəyişiklik ona görə saldırılar ki, parlamentdə baxa bilərlər. Mən inanmıram ki, əgər 220-ci ilə, 228-ci ilə, əgər Heydər Əliyevdən prezident hazırlayarsa, parlamentdə hansısa dəyişiklik olar ya da hansısa bir demokratik seçki olar. Gəlin, hadisələrin üzrə düz baxaq, başa düşək ki, Azərbaycanda qalanlar, başın üstündən qalan qara buludlar, Azərbaycanın dünyada təhlənməyi, Azərbaycanın dünyada səsi eşidilməyini bir günahı var, İlham Əliyev eşidir. Gəlin, birləşək, birləşək, basalım. Nə 2020-ci il gözləyir, nə 2022 il gözləyir, nə 2019-cu il gözləyir, 2018-də yola salar. Yoxsa getdikcə bəlalara qucaqlaşır. Və hansı artırma atısından neynəsinlər, bunlar bəqa mani edən kimi. Birləşmiş Millətlər Təşkilatının kürsüsündən, kürsündən elan edir ki, Dağlıq Qarabağ Naxçıvan Azərbaycan ərazisidir. Bu sanki dünya mesaj verir ki, müharibəsiz ola bilməyəsən bu torpağı. Və onun savası Məhməti Yadabonla görüşü bu haqqdan bir kəyə söz deyilir. Midirlər iki gün qalmış, icazə verilir, bir gün qalmış mitingə gəlməyə cəmaatə maniçiliyə düşünəyəmən Əliyevin görüşündən sonra. Və təməz xatında, erməni saytlarının yazdığına görə təməz xatında ateşkəsə nail olmaq. Təməz xatında qalar vardır. Sonra 5 rayonun Mehriban xanım daha deyir, 7 rayonun qaytarılması və Rus və Rusul məramlı qoşunlarının təməz xəttinə yerləşdirməyinə söhbət edir. Abxasiyada, Asiyyətiyada biz gördük ki, təməz xəttində yerləşən Rus qoşunları axırda deyilir. Abxasiyyada, Asiyyətiyada Gürcüstandan qoşunlar.